Köşklərdə olan malların böyük əksəriyyəti baha satılır. Bir məhsulun qiymətinin həddindən ziyadə baha olması ilə bağlı niyə dövlət qurumları nəzarət etmirlər? Paytaxt sakinləri arasında bu mövzuda sorğu keçirdik. Onlar köşklərdəki qiymətlərdən narazı olduqlarını bildiriblər. İzləyək. Köşklərdə alış-veriş eləmisinizmi? Eləmişəm. Qiymətlərlə razısınızmı? Belə də. Fərq olur. Qiymətinə fərqlənirmi onlar? Fərqlənir. Olur da 10 qəpik, 20 qəpik bəzi məhsullarda biraz fərq olur. Təcili almaq lazım olanda, yəni uzaqda olanda marketlərə girib alırıq bir tərəf. Bəli. Sok alırıq oradan, sular alırıq. Sular, boy bir şeydə fərq var. Acı kontur alırıq 1 manata, orada alırıq 1-10-a. Milyon aparata vururuq 1-ə, orada 1-10 alır. Suları alırıq natural sokan 30 qəpiyə, orada 50 qəpiyə. Əlbəttə fərq, çox fərq. Birdən-birə o boyda, hər gün uşaq biri bağçaya gedir, biri məktəbə gedir. Fərqlər çoxdur. Adi suyu alırıq 26-30 qəpiyə, orada verirlər 40-50 qəpiyə. Fərq çoxdur. Bəli. Oradakı qiymətlərlə market qiymətlərinin fərqi var mı? Çox fərq var. Məsəl üçün, orada siqaret 1 manat 10 qəpiydi. Məsəl üçün, burada 1 manatdır. Konturla arada da fərq var. 1 manat, 1 manat 10 qəpiy fərq arası dəyişir. Bəli. Əsasən, hansı mallarda pis olur? Əsasən, siqaretdir belə də. Çox fərq edir hamısında. 40 qəpik, 50 qəpik, bu da ki, hara vurur çıxır. Çox yəni, fərq edir. Ümumiyyətlə, malların hamısı olacaq. Nəinki köşklər, xırda mağazinlər var da, marketlər var, onlarda da fərq edir. Produktu, hamısında fərq edir. Bələr. Bəli, eləmişəm. Market qiymətdən onun arasında fərq var mı? Bəli, var. Azıca fərq olur. Ən çox hansı məhsullarda? Belə konturlarda olur, ya belə sularda, sonra siqaret, belə bunlarda fərq olur. Də ümumi məhsulları qoyanda orada hədiyəli kampaniya da keçirə bilir. Oradan uza da bilirsən. Amma burada yalnız elə nə olsun, yenə həmin qiymət üstündə. İstəyər sərin sulara, istəyir siqaretlərə, istəyir un məmulatlarına, nə olsa da kek istəyir belə şeylərə. Bizi qədər də olsa var haradasa. Ən çox hansı məhsullar istə olunur? Ən çox yəni mən yüngülvari özünüz bilirsiniz köşklərdə yüngül məhsullar olur da, yəni elə də azarlıq üçün məhsullar olmur. Ən çox soqdur, sudur. Siqaretdir, özüm istifadə eləməsəm də istifadə eləyəndə dostlarda biraz narahatçılıq yaradır hardasa. Belə mini marketlər olmayanda köşklərdən alırıqlar yuxlardan. Orada da bir 20 qəpik, 30 qəpik, 40 qəpik. Baxır da indi. Trendinə baxır. Başqa da heç nə də yəqin ki, hərəsinin üstündə bir 10 qəpik, 20 qəpik azından fərq olur.